Dəyərli izləyicilərimiz, 1,5 sotda 3 otaqlı əla təmirli həyət evi təqdim edirəm. Hal-hazırda evimizin xarici görünüşünü təqdim edirəm sizlərə. Tikintisi haqqında məlumat verim. Kuru qoşa daşla tikilib, bünövrəsi karkaz betondur. Sənədi tam qaydasındadır, tam notarial, alqı-satqı olunacaq sənədi var. Ətraf tam yaşayışdır. Keçək evin daxili ilə sizləri tanış edim. Evimizin təmiri əla vəziyyətdədir, dəyərli izləyicilərimiz. Hal-hazırda evin dəhlizini təqdim edirəm sizlərə. Dəhliz mətbəx istipoldur. Keçək qonaq otağını təqdim edim. Burada yerləşir evimizin qonaq otağı. Dəhlizin sonunda evin yataq otaqlarından biri yerləşir və sonda evin ikinci yataq otağı təqdim edirəm sizlərə. Evimiz ilkin olaraq 85 min manata deyilir. Real müştərilərə qiymətdə endirim olunacaq. Və sonda evin mətbəxini təqdim edirəm sizlərə. Bu evlə əlaqə saxlamaq istəyənlər videonun başlıq bölümündəki nömrə ilə əlaqə saxlaya bilərlər.